Salam dostlar. Bu gün ayın 22-sidir. Daha doğrusu gecədir. 2-i çəkib gecə səhərə doğru. Və indicə qəb xəstəxanasından evə çatmışam və heç nə yemədən bu videonu çəkmə qərarına gəldim. Çünki bəzi postlar paylaşmışdım Facebook-da, Instagram-da və altına bəzi şərhlər yazdılar. Bilmirəm Azərbaycanlılardır ya Erməni pələstlərdir ya Ermənlərin Azərbaycandakı trollarıdır, ya Ermənlərin burdakı trollarıdır, bilmirəm demə ifadələr yazdılar. Bəziləri çox müsbət rəy yazanlar da var. Bir bağlamda açıqlıq gətirmək istəyirəm. Hal-hazırda Los Angeles-da yaşayıram və Los Angeles da Yeravandan sonra ən çox erməni kütləsi yaşayan şəhərdir. Yəni elə bilin ki, Yeravanda səfərləmirəmsə 1 milyona yaxın erməni yaşayır və burada da bir, yəni 600 min rəsmi qeydiyyatda olan erməndir. Yəni 1 milyona yaxın çox güman edirəm ki, belə erməni var. Yəni bir milyondan da çox deyirlər burada yaşayanlar hətta. Yəni biz elə bil ki, Yeravanda, Ermənistanda mitin keçirmişik və bizim azlığımız da odur ki, Azərbaycanın burada o qədər də əhalisi yoxdur Los Angeles-da. Yəni hansı ki, East Coast-da, yəni Boston-da, New York-da, Washington-da olan qədər is Azərbaycanlı burada yaşamır. Təkcə Los Angeles-dan gəlir. Söhbət hansı ki, bizdə 2 dənə bu gün tədbir var idi və yarısı başqa yəni Kaliforniyada iki tədbirimiz və aksiyamız var idi. Yarısı e, digər aksiyaya, yarısı bu aksiyaya bölünərək ha, təbii ki, hamı iştirak edə bilməmişdi, amma 70% ən azından iştirak edə bilmişdi. E, 72, 73 nəfər sayıldı, səhv eləməyəmsə, 72 nəfər sayılmışdı e, bu aksiyaya gələn Azərbaycanlılar içində. Yəni, sağ olsun hər kəs iştirak edəldi, yəni iştirak edənlərə sağ ol, təşəkkür edirəm və onun demişdirəm ki, aksiyada 3 4 mindən çox erməni rahat, yəni 4 mindən çox erməni var idi və məncə bizim burada iştirak eləməyimiz, yəni 70-75 nəfərin arasında belə deyək, iştirak elə, eləməyimiz özü böyük bir güc, qüvvə kimi bir şeydir, çünki bu qədər ermənin qarşısında durmaq çox böyük bir şeydir və bizə Ə, bu ə, videolarda görünən hansı ki ermənin qabağından qaçırsan videolarını açıqlıq gətirmək istəyirəm. Birincisi o qədər ermənin qarşısından təbii ki, yəni diyanmaq olmaz. Nəyə görə diyanmaq olmaz? Polislər onların tərəfə idi. İlk öncə polislər, yəni Los Angeles polis departamenti Max Umderezdə çalışdı ki, onların qarşısını alsın, amma onlar hücum eləyirdilər və ə, bu Los Angeles, yəni o videoda göründüyünü gördüyünüz hansı ki bizim arxamızdan gəlirdilər. Orda bizim ə, xanımlarımıza, yəni kamera aradan arxada xanımlarımıza hücum edirdilər və o, ə, yəni hər tərəfdən ə, blokadaya alırdılar. Yəni hər tərəfdən gəlirdilər əlmanlar. Onu görək ki, yəni çoxdular. Yəni hər küçədən, hər yerdən çıxırdılar və xanımlara hücum edirdilər və oradan gələn oğlanlar xanımlara doğru gəlirdilər. Keç olmasa xanımların yanında olsunlar, hər nə olsa belə. Və o oradan qaçmağa da yəni ə, səbəbdən biri, yəni o şeydən ə, bizim çıxmağımız, yəni o sahədən bizim çıxarılmamızı səbəb Los Angeles polis departamenti oldu. Hansı ki, o polislər bizi məcburi şəkildə biz siz burada yəni mitinqi, aksiya eləyə bilməsiniz deyərək çıxartmağa çalışırdılar. Təbii ki, bunların ya, ya arvadları, ya nə bilim xaqqaları, əmləri, dayıları ermənidir bu polislərin çoxsunun ya da tanışları var. Yəni çünki bu qədər erməni hər yerdə əlləri var. Amma mən fəxr edirəm ki, bu bugünkü aksiyada iştirak edən hər bir azərbaycanlı ilə çünki həqiqətən çox mərcəsinə iştirak edədik. Yenə yəni, deyirəm, orada olan hər bir hadisə, yəni bir azərbaycanlının üstünə hətta 7-8 nəfər az erməni düşüb, yəni azərbaycanlını xəstəxanalıq edən bir yerdə. Məncə biz yəni biz haqlıyıq və Erməni vəhşiliyini dünyaya tanıdacaq əlimizdə videolar var və kadrlar var və hətta ə, bəzi xəbər saytları belə o kadrları çəkib. Məncə yəni burada heç bir haqsızlığımız yada ki heç bir zəifliyimizi göstərmedik. Sadəcə və sadəcə orada Los Angeles polis departamentinin və orada yerli Erməni pəraslərin bir balaca səhvin nəticəsində, yəni o ermənlərə işləməsi nəticəsində bir balaca bizim yerimizi tərpətdilər, yəni belə deyək, məcburi şəkildə oradan çıxartdılar və sizi e, qoruyacaq, bizə qoruyacağını söz verən polislər o bu ermənləri buraxdılar və o əllərində silah olan, əllərində dəmir olan, e, hətta orada xanımlarımızın bir neçəsinə e, atıblar, oğlanlarımıza atıblar ə adi sub butukasını, dondurulmuş sub butukasını gətirib, on onlar atırdılar bizə. Mənim otaq yoldaşım burada Elnur var. Onun qolundan gülləyənlə vurub. Güllə deyəndə, yəni o rezina atan nə desə silahı idisə, tapancaydı, nə idisə, yəni çox pis qolu zədələnib. Yəni mümkün qədər onların şəkillərini hamısını paylaşacağam. Yəni belə ə, yəni əllərində silah var idi. Yəni odlu silah deyildi, amma belə bir ə, ən azından belə silahları var idi. Yəni hətta orada çəkiclə gələn var idi. Mən gördüm. Yəni videolarda da indi paylaşacağam, görəcəyik. Yəni belə amansızlıqla olan hərəkət, yəni necə deyim, bu bu ermənlərin bu qədər çoxluğunun və belə vəhşicəsinə iştirakının qarşısında məncə siravi olaraq dayanmağımız da düzgün olmazdı. Yəni bilə-bilə Yəni burada heç nəy uğrunda ə, ölmək kimi ya da ki də bilmə, ya yəni, xəsarət almaq kimi bir şey olardı. Hər bir cüf fikirləşir, hər onun fikrinə hörmətlə yanaşıram, amma ə, bizim burada zəifliyimizi heç kim söhbət edə bilməz, çünki həqiqətən 70-75 nəfərlə o qədər insanın qarşısında durmağımız, yəni başqa şəhərlərlə, dünyanın heç bir yerində olmayacaq hadisənin olacağını bilə bilə biz o ora getdik və döyüş meydanında onları fayət qədər sözümüzü, mesajımızı çatdırdıq. Yenə deyirəm, hadisə e, durduğu yerdə olmayıb. Yəni bizi Los Angeles polis departamenti Yəni çıxın burdan gedin deyərək və bizi maşınlarımıza doğru apararkən o ermənlərin həm yəni arxamızı dönüb gedərkən ermənlər yəni kim kimin Gəlisancızda yaşayan dostu, tanışı var, məlumat alacaq yəqin ki. Ermənlər arxada polislər saxlayıblar. Bir neçə videolar qoyacağam indi gələcək bundan sonra ermənləri polislər buraxıblar və onlar hücum eliblər bizə. Yəni əllərində yenə deyirəm hər hansı alətlər ola ola və bir bir nəfərin üstünə bir neçə erməni düşmüşdü. Yəni azından 3-4 nəfər. Videolar hamısı var. Videoları artıza paylaşacağam və 4 nəfər xəstəxana həyat daxil oldu. Yəni xəstəxanada yatdı. 3-4 nəfər çöldə yəni buzla, nə bilim, yarı bir neçə yarılmış yerlərini müayinə elədilər. Bir xanımımızın yəni qolunu zədələyiblər və qarnına təpiklər vurublar. Yəni bu erməni vəhşiliyinin qarşısında də yəni bazardığımız qədər güc göstərmişik və yenə yəni deyirəm orda xanımlarımız olmasaydı, oğlanlarımız olsaydı bəlkə sonuna qədər də ə, dava eləməyə nə lazımdırsa eləməy olardı, amma həqiqətən vəhşicəsinə çox pis hücumlar edədilər. Və burada əlavə eləyə biləcəyim şey, yenə yəni deyirəm, mən hər bir azərbaycanınınla, hər bir vətəndaşımızla fəxr edirəm ki, bu böyük döyüş meydanında Yəni belə bir kütləklərlə onların qarşısına çıxıb mesajımızı verdik. Çox sağ olun hər bir insan bu meydanda iştirak elədi. Məncə biz həqiqətən çox igidlik göstərdik. Çünki ə, biz Ermənistan kimi bir yerdə, yəni Ermənistanda belə deyək, aksiyamızı göstərdik, yəni onlara sözümüzü dedik. Çünki burada zarafat deyil. Dünyanın elə bir yeri yoxdur ki, elə bir şəhəri yoxdur ki, ermənilər bu qədər yaşasın. Yəni mən yəni yaşadığı yer olsun. Yəni məlumatı olmayanlar ola bilər. Bunu bu məlumat verici video kimi paylaşıram. Hər kəsin məlumatı olsun ki, burada az kütlə deyil, 1 milyondan çox erməni yaşayır. Rəsmi olaraq 600 min və bir də qeyri-rəsmi, yəni ümiyyətlə ümumi sayıma görə 1 milyondan çox erməni yaşayır. Maksimum dərəcədə biz onlara heç bir şiddət eləmədən bunu sonlandırmağa çalışırdıq. Çünki biz ə, öz torpağımızın uğrunda sülhlə ya da ki, dava ilə almağa hazırıq, amma burada biz dava eləməyə getməmişdik. Yəni dava da eləməmişik ya da heç bir erməniyə zərər göstərməmişik. Ha, təbii ki, bu ermənlərin bizə elədiyi bu şiddətin qarşısı ə, ol olacaq, yəni qarşılığı olacaq. Rəsmi yollarla bütün xəbər saytları artıq Amerikada bu barədə danışır. Yəni bunun qarşılığı 100% olacaq. Yəni mən yenə də deyirəm sonsuza qədər də fəxr edirəm və dünyanın heç bir yerində olmayan bir tə, aksiya oldu. Yəni Ermənlilər ilə Azərbaycanlılar arasında, yəni heç bir yerdə belə bir şey olmayıb və ilk dəfə idi ki, Losanqelesdə belə bir aksiya keçirilirdi. Ee, videonu izlədiyiniz üçün təşəkkür edirəm. Ehtiyatlı olun siz də hardasınızsa, dünyanın hansı yerində olursunuz olun. Azərbaycanda sizə yenə də ehtiyatlı olun. Çox sağ olun, videonu izlədiyiniz üçün təşəkkür edirəm. Aksiya haqqında videonu əlavə çəkəcəm. Bunu belə tez çəkməyimin əsas səbəbi bu barədə məlumat vermək istəyirəm, çünki çox adam elə bilər ki, burada da 50-100 nəfər erməni var, amma elə deyil. Bura Ermənistandır. Yəni Led Armenia, Los Angelesdə Led Armenia deyilən bir şəhər var. Yəni kiçik Ermənistan deyilən bir şəhər var. Yəni hətta bəzi yəni ermənlərin yaşadığı bir bölgə var ki, Glendale orda təndir belə qoyub şey satırlar yəni elə bir yerdədir. Bu qədər çox sağ olun iz izlədiyiniz üçün təşəkkürlər.